Bugünkü müsahibimiz 20 ildən çoxdur ki, Londonda yaşayan və şəhərdə Alma adlı 6 kafe açan həmyerlimiz Bəxtiyar Sadıqlıdır. Biz onun Londonun ən mərkəzi nöqtələrindən birində, King's Cross ərazisində bir neçə həftə öncə açılışı olan kafesinə üst tuturuq. Bəxtiyar Sadıqlı deyir ki, işçilərin təxminən 10% Azərbaycanlıdır. Mənim adım Bəxtiyar Sadıqlıdır. 20 ildən çoxdur ki, Londondayam və 7 ildən çoxdur ki, öz biznesimlə məşğulam. Bu, Almanın King's Cross şöbəsidir. Bugün Londonda 6 alma restoranın kafesinin şöbələri fəaliyyət göstərir. Bizdə 100-dən çox işçimiz var. Onların 10% yerlilərimiz də Azərbaycanlı uşaqlardır. Bəxtiyar Sadıqlı deyir ki, kafedə və menyuda Azərbaycanla bağlı elementlər çoxdur. Azərbaycanla nə bağlantımız var? Azərbaycanla şübhəsiz ki, adımız bağlıdır. Menyuda xırda Azərbaycanla bağlı mesajlar var. Məsəl üçün, soklar var, adını Bakı qoyuruq, kofe blendləri var. Azərbaycan şəhərlərinin adlarını veririk onlara. Niyə veririk? Çünki insanlar bizə yaxınlaşır və soruşur ki, Bakı nə deməkdir, Zaqatala nədir, Qarabağ nədir və biz insanlara çalışırıq, çatdıraq ki, bunlar nədir, Azərbaycan hardadır. Azərbaycanı o xəritədə daha da bildirək. İndi öz bacardığımız qədər, nə qədər bacarırıq, biz bunu öz patriotik hisslərdən irəli gələn bir haldır. Onu çalışırıq, insanlara çatdıraq. O da sok veririk, adını Baku Breeze qoymuşuq, Bakı küləyi və yaxud kofi upakovkalarımızda hər yerdə Azərbaycanla bağlı şriklər var. Xırda mesajlar ki, Bakıdan məhəbbətlə olan bir mesajlar var. Bəxtiyar Sadıqlı gələcək planları barəsində də danışır. Məqsədlərimiz odur ki, Londonun, mərkəzi Londonun yaşayış komplekslərində öz brendimiz olsun, alma brendi olsun və fikirləşirik ki, bəlkə başqa bir brend də yaradaq ki, daha fərqli bir brend yaradaq və böyüyək. Bu qida sahəsində özümüzü bildirək, böyüdək. Ad şübhəsiz ki, Azərbaycanlı olacaq. Azərbaycanla bağlı mən əminəm ki, hansısa bir incəliklər olacaq şübhəsiz ki.